Ancaq Ekologiya Naziri bunları gəlib cərimələyib və rəsmi şəkildə izahat veriblər ki, burada qoruğa tikilir 3 aya buna son qoyulacaq. Ancaq üstündən 2 il keçməsinə baxmayaraq hal-hazırda baxın. Qobustan rayonu sakinləri rayonun kanalizasiya sularının Pirsaat çayına axıdılmasına etiraz edirlər. Sakinlər dəfələrlə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə şikayətlərini çatdırsalar da bir nəticəsinin olmadığını bildirirlər. Bura Qobustan rayonunun kanalizasiyasıdır. Gəlir hansı ki Pirsaat çayına tökülən qoşulan yerdir. Bunu 2 il bundan öncə rəsmi şəkildə Ekologiya Nazirliyinə müəyyən dövlət qurumlarına can şikayət olunub ki, belə bir kanalizasiyanın çaya tökülməsi mövcuddur. Ancaq Ekologiya Nazirliyi bunları gəlib cərimələyib və rəsmi şəkildə izahat veriblər ki, burada qoruğa tikilir 3 aya buna son qoyulacaq. Ancaq üstündən 2 il keçməsinə baxmayaraq hal-hazırda baxın. İndi bunun gedib əsas mənbəyini də çəkəcək. Baxın ki, indi dövlət nə durumdadır? Bütün xəstəliklə mübarizə aparır hər təşkilatlar. Ancaq həmin yenə kanalizasiya bu çaya axır. O şəraitdə ki, Qobustan rayonunda xəstəxana karantinli zona elan olunub. Karantinli xəstəxana Qobustan rayonunda yerləşdirib. Həmin xəstəxanadan gələn kanalizasiya suyu da bu əraziyə gəlir. Baxın, elə epidemiya xəstəlik mənbəyi buradadır. Bunu lazımdır ki, bunun haqqında müəyyən dövlət orqanları, dövlət təşkilatları tədbir görsünlər. İndi bunun gedib əsas mənbəyini o kanalizasiyanın hansı ki bu dəriyə tökülən yeri var, gedib onu da çəkilir. Bu çaya tökülən hissəsidir. Hal-hazırda həmin əraziyə gəldik. Hansı ki əvvəl çəkiliş eləmişdik bu çaya tökülən hissəsinin. İndi ambar adlanan yerdən bu çaya buraxılan kanalizasiyanı baxın. Bax, həmin o çəkilişin arxasıdır, davamıdır. Qobustan rayonunun bütün kanalizasiyası bura gəlir. Gəlir Pirsaat çayına. Bu da o ambar kimi güya ki istifadə veriblər göl şəklində. Bax, budur. Ancaq formalnıdır. Hazırda həmin bütün rayondan gələn kanalizasiya budur. Baxın, bu şəkildə budur ha. Budur axır Pirsaat çayına. Bu da xəstəlik mənbəyidir. Xahiş edirik, bunu haqqında bir tədbir görəsiniz, bir ölçü götürəsiniz. Baxın, yaxından çəkək. Baxın, bu Qobustan rayonunun kanalizasiyasıdır. Gəlib, həmən biyaq çəkdiyimiz bir saat çayına qovuşduğu yerin başlanğıcıdır. Biyaq ki, axırıydı, çaya tökülən hissəsidir. Bu, başlanğıcıdır. Baxın, bu Pirsaat çayına gəlir, hansı ki həmin ərazidə, həmin rayonda, yəni adı gedən Qobustan rayonunda karantinli zonadır.